Deməli bura kimi əsas dəlilləri biz izah elədik. Və bundan sonra bu son üçüncü dəlili də dedik və ondan sonra keçirik onların öz dəlillərinə. Hansı ki o dəlillərlə bunlar mövzunu istəyi bilər ki isbat eləsinlər. Və bu həqiqətən də məsələn burada sadəcə olaraq məsələni təsəvvür eləmək lazımdır. Fəlsəfənin üzurlar da təsəvvür eləmək lazımdır ki, əsas burada söhbət nədən gedir. Onlar dəlil olaraq bunu gətiriblər. Deyiblər ki, birinci bu məhfolandan sonra A1 təzədən eynən mövcud ola bilər. Onlar bu cür deyiblər. Və mövcud olmamasının qarşısını alan bəzi amillər olur. Yəni bu niyə mövcud ola bilməz? Ya bu A1-in mahiyyətində, belə deyək də, bunun zatında, bunun həqiqətində, yəni zati həqiqətində bir maneə var. Və yaxud da bunun zati həqiqətində deyil, ancaq bunun laziməsində bir problem var. Yəni bunu gərəkdirən, hansısa bununla bağlı olan hansı bir şeydə, eee, məsələn, e, maneə var. Bunun lazıməsində hansı bir nələ məniyə var. Zatı odur ki, yəni bunun özündə, bunun həqiqətində aydındır. İnsanın zati hissələri nədir? Onun ə, canlı olub, hәй olub, bir də düşünən olmağında, düzdür? Bu hissəsində məniyə olmaq, yəni onun özündə. Lazıməsi odur ki, bunun özündə deyil, bundan kənardadır. Amca ona bağlıdır. Bunu ondan ayırmaq olmaz. Düzdür, bunun zati hissəsi deyil. Ancaq bu şeyin ə, əlaqəsi olan bir şeydir ki, ondan heç vaxt ayrılmır. Harda bu varsa, bu lazımdır. Bunu gərəkli olan şey də orada var. 3-cü Bunun lazıması xariz olan bir şeydir ki, həmişə onunla deyil, ancaq bəzən onunla olur, bəzən onun olmaz. Yəni bu onun zatı idi. Bu ona bağlı olan lazımdır. Bu ondan kənarda olan, xarici də olan kənar amil. Bu isə kənar amildir. Bu bir iki amillər o şeyin özü ilə əlaqəlidir. Düzdür? Yəni bundan başqa bir şey ola bilməz də. Ya onun içindədir, ya onun kənarındadır o maneə. Düzdür? Kənarında olan maneə də iki cür olur. Ya kənarında da onunla ancaq həmişə bitişikdir, ondan ayrıla bilmir. Ya da ki ondan kənardadır, ancaq bəzi vaxt ona arız olur, ona gəlir, əla əlaqələnir, bəzı vaxt isə əlaqələnmir. Düzdür? Başqa bir ehtimal da yoxdur. Bu A A2, bu A1-in A2, yəni təzə də məlum olandan sonra A2 olmasına, peyda olmasına qabağını alan bu maneələr ola bilər. Deyir ki, əgər ya 1 və 2 olsa, 1 və 2 olsa, bu A-nın yenidən yarana bilməməyinin səbəbi. 1 2 olsa, onda bunun özü də mövcud ola bilməzdi. Düzdür? Bu əgər varsa, deməli bunun özündə bir problem yoxdur. Bu mümkün bir şeydir ki, oldu. Əgər problem onun lazıməsində olsaydı yenə də bu ola bilməzdi. Bu əgər varsa, varsa. Deməli, bunun zatında A-nın özündə və yaxud da A-nı bağlı olan hansısa başqa bir amildə, başqa olan hansı bir amillərdə problem yoxdur. Ona görə ki bu var olub, var olub siz demə bu ikisində problem yoxdur, yoxsa bu da ola bilməzdi. Əgər üçüncü problem varsa, kənar bir amildə, ancaq bəzən əlaqəli olur, bəzən isə əlaqəli olmur. Belə bir kənar maneə varsa, hansısa bir kənarda olan bir amil mümkündür. Əgər kənar bir amil varsa, o kənar amili də biz aradan qaldırırıq, yəni məsələn vacibi vücudu vacib olan varlıq öz qüdrəti ilə bu amili aradan aparır və bunu növbəti dəfə nəyinir? mövcud edir. Aydındır bu onların dəlili. Onlara cavab olaraq Bunu deyiriki, burada bütün bəslər hamısı siz danışırsız nədir? Bunların mahiyyətindən. Bizsə deyirik ki, A2 ona görə mövcud ola bilməz ki, bunun mahiyyətini mövcud eləyə bilərik. Nəz altında problemlərindən nə lazıməsində kənar amili də aradan götürüb o eyni həmən mahiyyəti biz bir yerdən götürüb sonra müxtəlif şey, zamanlarda onu icad eləmək mümkündür. Düzdür? Onu mümkündür. Ədə söhbət gedir ki, bu vücudu qaytarmaq mümkün deyil. Çünki bu şey eyni həmən şeyd o demək deyil ki, onun mahiyyəti, o mahiyyət isə deməli təkrar və bənzəridir. Biz deyirik ki, eyni həmən vücudu qaytarmaq mümkün deyil. Eyni vücud, yəni eyni zamanda, eyni məkanda, eyni bütün eyni xüsusiyyətlərlə həmən şey gəlib burada ə, var olsun, müəyyən bir yox olandan sonra bu mümkün deyil aydındır. Onun mahiyyətinin təkrarı mümkün, ancaq onun vücudunun eynisinin qaytması, həmin vücud qaydır, həmin vücud qaytması mümkün deyil. Əvvəldə 3-cü dəlildə dediyimiz kimi, bunun özü müxtəlif ki, burada biz dedik o şeylər olacaq. Bunlar hamısı bununla eynikisən təsəvvür eləyirsən, bunlar hələ müşəxxəs deyil, çünki bu eynilər milyonlarla qədər olur. Bunlar hələ bunun çünki hamısı eyni olduğuna görə bu bunun özü bilinmir ki hansı vücudu qayıdıb. Yəni çünki çoxlu başqa vücudlar da təsəvvür eləmək olar ki, onlar bunu ilə hamısı eyni xüsusiyyətdədir. Yəni eyni əmsal da ona görə e, qeyri-müəyyən olduğuna görə artıq o da mövcud ola bilmir. Yəni eyni vücud artıq mövcud ola bilmir. Məsələn kənar amil olaraq bunu deyirlər. Deyirlər ki, məsəl bu A1 Voltunda problem yox, laziməsində problem yox. Ancaq bu 2000-ci ildədir, 2016-cı ildə dünyaya gəlməsinə səbəb olan kənar bir amil var. O kənar amil odur ki, məsələn, bu A1-də bunun ata-anası var idi, eyni bunu dünyaya gətirirdi. Artıq 2016-da bu ata-ana yoxdur. Ona görə bu dünyaya gələ bilməz. Əgər problem onlandırsa, bu kənar amildir. Deyir nə var ki, onda o ata-ana eyni həmin burda dünyaya gələ bilər ki, buna səbəb olsun. Və ya o da bunun burada dünyaya gəlməsinə səbəb o dövrdə Məsələn, olan hansısa təbiətdir. Son psixologiyasının, fiziologiyasının formalaşmasında orada elə bir mühitdə, elə bir təbiətdə yaşayırdı ki, onun eyni formalaşmasını, çünki təbiətdə, mühitdə, coğrafi mühit, hava bu şeylər o şəxsiyyətin formalaşmasında ən çox fizioloji bir xüsusiyyətlərinə təsir edir. Deyir, o kənar amildir, düzdür? O kənar amil ilə burada yaradır, yaratmaq olar ki, bu eynən orada bərpə olunsun. Əgər siz problemi burada görürsüzsə o deyir ki o bütün kənar amilləri elə burada cəm eləyir ki bu təzədən burada eyni bərpə olsun. Orda deyir ki o kənar amilin özü də belə orada cəm olsa bu yenə də eyni həmin şəxs deyil. Axı bu, bu bu zamanda bitib. Bu zamanda bitib. Yox, o zaman məki ümumiyyətlə həmin vücudun özündə biz sifət eləyirik. O vücudun özü yenidən bərpə olması ə onun artıq başqa bir şəxsiyyət olmağını göstərir. Bunu burada bir qeyd də vuraq ki, bunu əlaqələndirirlər etiqadi mövzularla və məhd mövzularından. Deyirlər ki, yoxsa məhd mövzularında ziddiyyət təşkil eləyəcək, çünki axı bir insan məhv oldu. O tam eyni ilə qayitmasa cəza kimə veriləcək? Onlar deyir. Sən desən ki, bu yeni bir insandır, deməli cəza yeni bir insana veriləcək. Bu da ədalətsizdir. Həmin varlığın özü olmalıdır. Bu dünyada hansı əməllər eləyib günah eləyib, yaxşı işlər eləyib, savab verməlidir. Əgər sən desən ki, bu A2, bu A1 deyil. Savab onda başqa adama veriləcək. Zəhmətini biri çəkib, nəticəsini də başqa birisi görür. Günahı biri çəkib, cəza da verilir başqa birisinə. Onda bu necə olur? Necə uyğun olur? Buna da cavab verilir ki, bədən dünyada məhv olur. Ancaq bunla, bu A1-lə bu A2-ni əlaqələndirən ruhdur. Bu da mücərrəd bir varlıqdır. Bunun məhv olması yoxdur ki, bu ruhun özü bu A1-nə A2-ni birləşdirir. Bədənlər tamam fərqli olsa da, yəni axirətdə ruh başqa bir bədənə, başqa bir qəlibə daxil olacaq. Ancaq həmin ruh bu iki varlığı birləşdirən varlıq tamam başqadır. Yəni orada eyni bu bədənlə, eyni bu sima ilə, eyni bu qiyafə və eyni bu içərimizdə olan orqanlarla bütün bu şeylər eyni ilə olmayacaq. O aləmə uyğun bir mövcudiyyət olacaq, o aləmə uyğun bir göy səma olacaq. Düzdür? Ona görə üzr istəyirəm bu cəza və hər bir şey veriləcək ruha. Və Quran-Kərim ayələrində də ölüm təvəffa kəlməsi ilə göstərilmişdir. Təvəffa isə bir şeyin tamlığı ilə alınmasıdır. Deməli, əgər sizlərin əzəliniz gələndə Quran-Kərim dəfələrlə buyurur, "Sizin əzəliniz gələndə ölüm mələyi gələr və sizi təvəffa edər." Təvəffa edər, bədən yerdə qaldı, ancaq ayə deyir ki, sizi tamlığı ilə aldı. Deməli, bədən o tamlığa aid deyil. Çünki bədən axı yerdə qaldı. Acı ayə nə deyir? Deyir, ölüm mələyi gəlib sizin tamlığı ilə sizi aparar. Deməli o tam ki bizim xitab eləyir, o mən ki deyirəm, sən ki deyirsən, onlar ki biz deyirik, o mənim bədənim deyil. O nədirsə, bədən onun içində deyil. O bədən içində olmadığını görə aparmır. Əgər bədən də o tamlığın içində olsaydı, gəlib o bədəni də aparardı. Bədən yerdə qalır. Əsas gedən o ruhdur və O cəza da veriləcək, ruha nemət də alacağı ruh bütün hər bir şey ruhla əlaqəlidir. Yəni bu mövzunu kökündən anlamadığına görə bu e, radla qarşılaşır. Yox, onları bu dünyada ola paltar kimi biz bədəni geyməmişik ki, belə deyildi arada bir məsafə olsun. Bunlar hamısı e, o həqiqi tərkibdədirlər. Ancaq insaniyyətin və şəxsiyyətin içərisinə o daxil deyil. Biz məsələn deyəndə insan, əsas insan nədir? Və insanı biz tərif eləyəndə nədir? Həq və mütəfəkkir. Ancaq əli var, barmağı var, onun içərisində deyil. Məsələn, bir insanı əgər əli kəsilərsə, o yenə də insandır. Deməli ki, şəxsiyyətindən nəsi azaldı. Bir insanın qolu kəsilərsə, ayağı kəsilərsə, yenə də o insandır. Yəni, Bədännilik və ruh O o insanın özünün 2 dənə belə deyək də mülahizəsi var. Bir insan xarici tərkib olaraq, bir insan o zehni tərkib olaraq, belə deyək də, həm də əvvəli həm də şai nöqteyi-nəzərdən. Ruhu gəlib alanda axirət və cəza o belə deyək, insan anlayışı o cəhətdən ki, biz həm də əvvəllərdə nəyi təsəvvür edirik, söhbət ondan gedir və o aparılır. Ancaq bədən bu dünyada baxmayaraq ki, ruhu biz o bədənsiz, o bədən olmadığı, o fəaliyyətsiz, o qəlibsiz təsəvvür eləmək mümkün deyil və insanla da rabitəsi həqiqi bir rabitədir. Ancaq bu bu rabitə parçalanacaq. Artıq dünyadakı olan o insaniyyətdən bu ayrılacaq. Yəni o da insandır, ancaq o bədənini tərk eləmiş və öz həqiqi simasında qərar tutmuş bir insandır. Yəni bu həqiqi tərkib o demək deyil ki, o bədən, yəni bu barmaq, bu dırnaq, bütün bu bədənimin o fizioloji cəhətlərim də, o insaniyyətimin içindədir. Əgər elə olsaydı, əlim kəsilsəydə artıq əli kəsilmiş insana biz insan deyə bilməzdik. Ayağı olmayan insana insan deyir. İnsan öz xəyallarında özünü başsız da təsəvvür eləyə bilir, bütün bədənsiz də təsəvvür eləyə bilir. Deməli, bunlar bunun əsl o insan mahiyyətinin içərisinə girmir. Baxmayaraq ki, o ruhla bunlar həqiqi tərkibdədir. Yəni evin tavan və yer kimi deyil. Tamam, sonra dəyərləşməni qadırdır. Orada təşəkka məni burada məncədir. Burada bu yaradılışa əlaqəlidir və o ayədə demək istəyir ki, sizləri axirətdə eyni ilə bütün bu yaradılışı, yəni o irad nəyin müqabilində gəlir. Orada deyirdilər ki, əsas irad bunun üzərində idi ki, yəni bütün hər şey bir şey məhv olandan sonra yenidən bunun bərpası mümkün deyil. Bunlara da müxtəlif Quranda cavab gəlir. Səbablardan biri budur ki, Allah Taala hər şeyə qadirdir. Eyniylə bütün bu şeyləri bərpa eləyə bilər. Ancaq demək istəmir ki, eyni vücudu qaytaracaq. Və ya o da deyir ki, Allah Taala yaradılışı birinci yaradılışda ə, qüsur etmədiyinə görə, yəni birinci yaradılış baş verib, ikinci yaradılışda nə maneə var? Yəni birinci yaradılış oldusa, deməli nə Bunun zətfində nə də bunun lazımiası. Heç bir problem yoxdur. Biz birinci yaradılışı elədik. Birinci yaradılışı eləmişiksə, ikinci dəfə də bu şeyi təkrarlaya bilərik Bıdalamın, və o da eyni quruluqda. Yox, o eyni vücuddan danışmır orada. Yəni orada demək istəmir ki, eyni vücud, A bəli eyni bənzərini, eyni həmin şey mahiyyətdə necədirsə biz onları yarada bilərik. Ancaq burada vücudun qayıdışından, eyni vücudun qayıtmasından burada danışmır. Burda sadəcə olaraq demək istəyirəm ki, biz birinci də qüsur etməmişiksə, ikinci birincini deyir, yaratmaq daha çətindir, yoxsa ikincini? Quran ayələrində buyururlar. Birinci, birinci də deyir ki, biz zəiflik eləyə bilməmişik. Yəni səni mən yaratmışam. Əgər səni mən yaradanda sənin nə zaltında, nə lazımında heç bir problem yox idisə, bunu mən yarada bilmişəmsə, sən yox olandan sonra ikinci dəfə yaratmağımın nə burda bir iradı var? Bu yenə də yox olandan sonra ikinci dəfə o bədənin bərpasından danışır. Acı həqiqət də ruh ölmür ki, Təvəffə bundan da insanın ruhudur. Bu günkü bəhsimiz də bu qədər.